Qəçrəş meşəsi, Afurca şəlaləsi, möhtəşəm Qırız şəlaləsi, Çənlibel gölü, Cənnət bağı, əfsanəvi Xınalıq. Bu siyahını artırmaq da olar. İnsanı valeh edən Qubanın bu qeyri-adi, ecazkar təbiət gürşələri nəinki yerli turistlərin, həm də xarici qonaqların da sevimli istirahət yeridir. Təkrarsız gözəlliyə malik bu diyar Respublikamızın ən böyük turizm məkanlarından biridir. Qudyal çayı, Ağ çay, Qara çay, Vərvələ çayının sahilləri boyu sıralanan yaraşıqlı, müasir istirahət mərkəzlərinin sayı ildən ilə artır. Bu istirahət mərkəzlərində istirahət etməyə üstünlük verənlər çox olsa da, rayona gələn turistlərin əksəriyyəti ekoturizmə üstünlük verənlərdir. Bunu Quba Destinasiya Menecment Təşkilatının direktoru Heybət Vəliyev deyib. Qubada paytaxtdan yaxın destinasiya mərkəzi olaraq və həmçinin turistlərin ən çox üz tutduğu mərkəz olaraq Quba özünün təbiəti və kənd belə deyək, həyatı ilə çox məşhurdur və bu yüzdən də təbiət turizmi, kənd həyatı təcrübəsi, kənd turizmi Qubada belə deyək, ziyarət edən turistlər arasında ən populyar istirahət belə deyək, məqsədli turizmlərindəndir. Məsələn, ölkə və ya belə deyək, beynəlxalq əhəmiyyətdə Xınalıq kəndi turistlər arasında çox məşhurdur. İstər yerli, istər əcnəbi turistlər burada çox ziyarət edirlər və yaxud da Qəçrəş belə istirahət ərazisi xüsusilə populyardır. Təngəaltı kəndi, Afurca şəlaləsi ərazisinə və yaxud Nüqədə ərazisində yerləşən Çənlibel ərazisi, yəni ki, turistlər arasında xüsusilə belə deyək, ziyarət olunan yerlərdəndir. Əlavə olaraq biz Xanagahı, Gürdahı və Söhüb və yaxud da Rostov kimi ərazilərdə bu siyahıya əlavə edə bilərik. Rayona gələn turistlərin marağını nəzərə alıb, rayonda turizmin digər növləri kimi ekoturizmin inkişafı istiqamətində də işlər görülür. Bura gələn turistlər üçün maraqlı ekskursiyaların təşkilindən başqa, turistlərin getdikləri bütün kəndlər haqqında onlara ətraflı bilgilər verilir. Burada turizmin inkişafı Qubaya həm yerli, həm də xarici turistlərin axınını sürətləndirib. Quba Destinasiya Menecment Təşkilatının turizmin inkişafına verdiyi töhfələrə əsasən turizm məhsulunun inkişafı yönündə biz bir çox işlər görürük və bu da birbaşa turistlərin, ziyarətçilərin rayonumuza cəlb olması deməkdir. Yerli tədbirlərə öz dəstəyimizi verməkdir. Məsələn, bu yaxınlarda keçirilən regional mətbəx festivalına turizm yanaşması gətirməklə minlərlə belə deyək, turist axını gətirdik və yaxud da turizm inkişafı məhsulu komandası ilə birlikdə işlədiyimiz layihələr vardır ki, məsələn, aktiv turizm yolların üzərində işləyirik və bunlar turistlərin cəlb olunmasına, xüsusilə aktiv turizmi sevən insanların cəlb olunmasına böyük rol oynayacaqdır. Buna biz siyahi əlavə edə bilərik, kənd turizmi, agroturizm, yəni ki, bu kimi layihələrimiz təbii ki, inanırıq ki, öz turizmin töhfəsini verəcəkdir. Bunun əlavə marketing tipli, marketing yönündə, təşviqat yönündə işlərimiz vardır ki, məsələn, broşurların və yaxud da təşviq kampaniyalarının keçirilməsi, rayonun məhsullarının tanıdılması, istər çap, istər elektron vasitələrlə bu da imkan verir ki, regionlar və rayonlarımıza turizmin və turistlərin cəlbi belə deyək, artsın.